Bahçe açık, karnı aç. Göresin bu millet hayana gelir. Bir işareti görünmür uzaktan. Diyem ki bu yandan o yana gelir. Servetim der mi soyana gelir. Hardadı o kalınganın sorunlar. Bir güllüye iki dovşan vuranlar. Elin hesabına saray kuranlar. Doymuyup doyar mı? Doyana gelir. Servetim der mi soyana gelir. Kim mi ramha? Ne bana minnetin? Danışmıram. Kime gerek söhbetim? Rahimliyem benim varım devletim. Harişte bahlara koyana gelir. Harişte banklara koyana gelir. Kadar şönü sürrek göynedir. Kasıbın diploma evinde yatır. Bir savad məktəbdə savad öyrədir, savadlı bazarda tərəvəz satır. Qəm kədər əlindən yaram qan verir. Dərd çoxdur, hansının adını çəkim. Ölüm yatağında xəstə can verir, oturub yiyəsin gözlüyür əkin. Çoxunun kövrəklik duydum səsində. Haqqın ədalətin edamı gedir. İslam ölkəsində, din ölkəsində arağın, saxırın reklamı gedir. Bancılar sələm verir faizi yüksək. Problem sokalı.